yanacaq doldurma məntəqəsi avtomobillərinizi ən yüksək keyfiyyətli yanacaqla təmin etməklə yanaşı, sizə inanılmaz fürsətlərini də təqdim edir. İzolin avtoyuma hissəsində siz avtomobilinizi həm yud üzrə, həm də təmizlədə bilərsiniz. Cəmi 1 manata. Bəli, bəli, düz eşitdiniz. 24 saat fasiləsiz olaraq xidmət göstərən məntəqəmizin avtoyuma hissəsində siz 1 manata əldə etdiyiniz jetonla avtomobilinizi yuduzdura bilərsiniz. Təkliflərimiz bununla da bitmir. İzoldə ixtisaslı kadrlar İtaliya, Türkiyə və İngiltərədən gətirilən avadanlıqlar vasitəsilə avtomobilinizi texniki müayinədən keçirəcək. Bura disklərin lazerlə ölçülməsi, balansın dəqiqliklə göstərilməsi də daxildir. Həmçinin 8 sensorlu lazer aparatı vasitəsilə avtomobillər yüksək səviyyədə razval olunur. Bu aparatın yaddaşında dünyada istehsal olunan bütün yük və minik maşınlarının parametrləri də var. İzoil sizin rahatlığınızı da yaddan çıxarmayıb. Burada fəaliyyət göstərən kafedə siz ləziz təamlardan sərfəli qiymətlərlə dadmaqla yanaşı, monitor vasitəsilə avtomobilinizə göstərilən xidmətlər də izləyə bilərsiniz. Xidmətlərindən razı qalacağınız yeganə məkan İzoil. Ünvan Ağstafa şəhəri magistral yolun kənarı. Telefonlar 050 314 5177, 050 364 72 75.